Hər vaxtınız xeyir. Kanalımıza xoş gəldiniz. Bu gün kanalımızda badımcandan asan üsulla ətsiz əcəb sandal yeməyinin hazırlanma qaydası olacaq. Yeməyi hazırlamaq üçün 3-4 ədəd badımcan, kartoşka, pomidor, bibər, soğan və cəfəri götürmüşəm. Yeməyi hazırlamaq üçün tumsuz badımcanlar götürmüşəm. Əvvəlcədən təmiz-təmiz yuyub -təmiz qabığını soymuşam. Bu qaydada halqavari şəkildə doğrayıram. Doğradıqdan sonra acılığının çıxması üçün kənarda soyuq su götürürəm. Suyun içərisinə bir xörək qaşığı duz əlavə edib qarışdırıram. Doğradığım badımcanı bu suyun içərinə əlavə edib duzlu suda ən azı 5-10 dəqiqə saxlayacağam. Çünki duzlu suda qaldıqda acılığı tam çıxır. Bu müddət ərzində digər ərzaqları hazırlayaram. 3 ədəd kartoşkanı əvvəlcədən qabığını soyub təmiz yumuram. Bu qaydada doğrayıram. Çox nazik doğramıram ki, sonradan yeməyin içərisində əzilməsin. 3 ədəd yaşıl bibər götürmüşəm. Bibərləri də bu qaydada doğrayıb bir kənara yığıram. Yeməyi zövqə görə rəngli bibərlə də hazırlaya bilərsiniz. Soğanını samanvari şəkildə doğrayıram. Çox nazik doğramıram ki, sonradan yeməyin çərçivəsində itməsin. 3 ədəd pomidoru da bu qaydada doğrayıram. Qabığın soyumağa ehtiyac yoxdur. Sadəcə özək hissəsini çıxarıb götürürəm. Bütün ərzaqları hazırladıqdan sonra bir-bir qazan çərsininə yığıram. Əvvəlcə qazana doğranmış soğanı əlavə edirəm. Badımcanı suyun içərindən sıxıb soğanın üzərinə yerləşdirirəm. Bir hissəsini saxlayıb sonradan digər qatları əlavə edəcəm. Badımcanın üzərinəndən bibər əlavə edirəm. Yenidən biraz soğan əlavə edirəm üzerinə pomidorun bir hissəsini düzürəm. Yenidən eyni qaydada ərzaqları qazan içərinə bir-birinin üzərində yerləşdirərlər. Sonda yemeyin üzərinə yarım dəstə cəfər əlavə edirəm. Üzərinə duz və istiot əlavə edirəm. Duzun istiotun miqdarını zövqə görə artırıb azalda bilərsiniz. Üzərindən kərə yağı əlavə edirəm. Yeməyi kərə yağı ilə və yaxud da duru yağla bişirmək olar. Yağın miqdarını da zövqə görə artırıb azaltmaq olar. Yarım stəkan da qaynar su əlavə etdikdən sonra qazanın qapağını örtüb Qazan aşağı, orta temperaturunda yeməyə qoyuram bişməyə. Yemək qaynarə düşdükdən, rənginin daha da gözəl olması üçün üzərinə bir az sarı kök əlavə edirəm. Çox ehtiyatla bu qaydada qaşıq üzərindən basıram ki, sarı kök suya qarışsın. Qazanın qapağını örtüb qoyuram bişməyə. Əgər yeməyin suyu çox olarsa, qapağı yarım açıq vəziyyətdə qoymaq lazımdır ki, tam buxarlansın. Hərdən çəngəllə kartoşkadan yoxlayın. Əgər əzilirsə, artıq hazırdır. Görürsünüz, tam bişibdir. Suyun tam yarısı qaldıqda, azacıq su qaldıqda ocaqdan götürürəm. Görürsünüz, artıq hazırdır. Sonda bişdikdən sonra üzərindəki cəfərləri də götürüb atıram. Artıq gördüyünüz kimi, badımcandan çox dadlı, ləzzətli, gözəl görünüşlü əcəpsandal yeməyi hazırdır. Sonda üzərinə zövqə görə cəfəri və ya da şüyüd əlavə etmək olar. Gördüyünüz kimi, asan üsulla çox gözəl görünüşlü, ləzzətli bir yemək hazırladıq. Sizə də bu üsulu mütləq sınamağı tövsiyə edirəm. Hazırlayacaq olanlara uğur olsun.